Bugün sizə sumaqlı kələm dolmasını təqdim edirəm. Bir xörək qaşığı sumağı isti suda dinləndirirəm. Dolmaları bildiyimiz qaydada bükürük. Süzgəcdən keçirdiyim sumağın suyunu dolmaların üzərinə əlavə edirəm. Buradan dolmaları ya sobada, ya da qaz peçində bişməyə buraxıram. Onu da qeyd edim ki, dəqiq resept videonun aşağısında qeyd olunur. Süfrəyə verərkən naşarabla servis edə bilərsiniz. Çox ləzziz bu dolmaları siz də hazırlayın, nuş edin. Kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın.